Cənab Prezident İlham Əliyevə müraciət edirəm. Mən ki, o Xalettin Əvəzoğlu. Mobil nömrəm 055-642-4510. Cənab Prezident, 8 ildir vəram xəstəsiyəm. Mənim də bu həkimlər dərimi soyublar, pulumu alıblar, ciyərlərimi it gününə qoyublar. Heç kəs də maraqlanmır. Nə Daxili İşlər Naziri, nə Baş Prokurorluq, nə Korrupsiya İdarəsi. Heç kəs maraqlanmır. Heç kim öyə gücümü çatmır. Sizə məhdud yazmışam, telegramma vurmuşam. Prezident administrasiyası göndərir başqa yerə. Həbə biz dərdimizi kimə deyək? Hə? Bu günahsız adamları niyə öldürürlər? Soyqırım törədirlər. Bəli, soyqırım. Faşizm. İndiyənəcə neçə min vərəm xəstəsini öldürüblər. Hələ indi də 10 min vərəm xəstəsi növbədə dayanıb ölümə. Hamısını da öldürürlər. Pulunu alırlar. Dövlətin bizə ayırdıqları yardımları, dərmanları satırlar. Belə şey ola, bu hökumət başlı başınadır. Sizdən xaric deyirəm, yığışdırın bunları. Mən niyə ölməliyəm? Bu xəstəliyin əlacı var. Sizdən gizlədirlər. Oktar Şirəliyev. Niyə oturdurmuşsunuz onu Səhiyyə Nazirində? Marinetka kuklasıdır o, hə? Hağası neçə dənə vərəm xəstəxanası var. Hağası birinə gedib maraqlanıb. Niyə maraqlanmır? Bu adamın işinin adı nədir? Hə? Nə tə dərmanları satırlar, nə tə dövlətin bizə ayırdığı 150 milyon, 200 milyon qalabalı fondun ayırdığı pulları. Ondan sonra Avropa Birliyi Qırmızı Xət Cəmiyyətinin dərmanların, pılların Oktar Şirəliyev oğurlayır. Onun 3-4 dənə əməkdaşı var. Mən hələ Vərəm şöbəsindən danışıram. Bəli, hansı ki bu dərmanları satır, hansı işlər görürlər, neyirlər, hamısını deyirəm sizə. Birinci, Quldurbaşı. Bəli, Quldurbaşı. Səhiyyə Nazirində vərəm xəstələrinin dərmanlarına nəzarət edən Viktor Qasımov, ondan sonra onun sağ əli bir növbəli vərəm xəstəxanasının baş həkimi və Respublikada birinci vərəm həkimi Yavər Şıxəliyev, ondan sonra Vərəm İnstitutunun direktoru Həqiqət Qədirova. Bunlar nə işlə? Bunlar xəstəyə baxmırlar, Xəstəyə baxmırlar, cənab prezident. Bunlar ancaq xəstələrə dövlət tərəfindən verilən pulları oğurlayırlar.